müəlliməmiz, sizdən ayrılsaq da, sizin öyrətdikləriniz hər zaman gələcəyimizi işıqlı edəcək. Sizi sevirik, yaxşı ki varsınız. Bəlkə Sevinç müəllimə, sizin bizə verdiyiniz ibtidai təhsil parlaq gələcəyimizin təminatıdır və bunun üçün sizə təşəkkür edirəm. Əziz Sevinç müəllimə, mən sizi çox sevirəm. Sizin bizə öyrətdiklərinizi, sehrli şalınızı, gülərüz üzünüzü həmişə xatırlayacağam. Hamımız bilir ki, uğrumuzda necə gecələriniz yalğın keçdi. Bizi hər yeni gün elmə çatdıran, hər yeni uğurun səbəbi sizsiniz. İncələsən dənə-dənə, yoxdur səndən doğma mənə. Biz sizinlə qürur duyuruq, hörmətli Sevinç müəlliməmiz. Mənə elmi həyatı yaşamağı öyrədən gözəl, sevimli Sevinç müəlliməm. Sizə həyatım boyunca borcluyam. Onda qeyd edim ki, mən siz sehrli şalınızın sirrini artıq bilirəm. Məgər bütün sehrlər sizin sevginiz imiş. Bilirəm, bu illər yada düşdükcə, bəlkə də mən xəyalım çox dolacağam. Hər zaman sizi o dünya üzünüzlə xatırlayacağam. Əziz müəllim, siz mənim təhsilimin başlanğıcında ən vacib şəxs idiniz. Sanki gələcəyimə bir günəş idiniz. Mənim hər bir uğurum sizin uğurunuzdur. Sayənizdə gözəl Azərbaycanın sərvətlərini gəzdim və vətəni sevməyi öyrəndim. Hər şey görə təşəkkür edirəm. Sizdən ayrılmaq mənim üçün çox çətindir. Sizin üçün çox darıxacağam. Hörmətli Sevinç müəlliməm, sizin sayənizdə mən çox şey öyrəndim. Sizin verdiyiniz dərslər ömür boyu yaddaşımda qalacaq. Nə yaxşı ki, müəlliməm məhz siz oldunuz. Sizə sonsuz təşəkkür edirəm. Siz müəllimimiz, sizdən ayrı düşsək də, sizin öyrətdiklərinizlə hər zaman gələcəyinizi işıqlandıracaq. Sizi sevirik, yaxşı ki, sizin şagirdiniz olmuşam. Əziz müəlliməm, siz bizə dostluqda sadiq olmağı öyrətdiniz, təbiəti qorumağı öyrətdiniz. Siz bizə ana kimi oldunuz. Biz 5-ci sinifə gedəndə çoxlu müəllimlərimiz oldu, amma sizin yeriniz tutmayacaq. Biz sizi çox sevirik. Sevinç müəlliməm, sizin bizə çəkdiyiniz əziyyətlər və göstərdiyiniz səbrə görə təşəkkür edirəm. Mən sizi çox sevirəm. Həmçinin sizə qəlbdə qalın. Siz də bizim daim qəlbimizdə yaşayacaqsınız. Birliyə gedərik yolda, ilk işığımız siz oldunuz. Sizi sevirəm. Əziz və dəyərli Sevinç müəllimimiz, nə yaxşı ki varsınız, nə yaxşı ki bizim müəllimimizsiniz. Biz sizi çox sevirik. Ayrılıq gəlir səssiz-səssiz. Qəlbimdə iz qoydu hər bir kəlməniz. Sinif otağı sanki yuvam idi. Sizinlə keçən zaman ən gözəl idi. Sevinç müəllimə, siz mənim qəlbimdə hər zaman qalacaqsınız. Salam Sevinç müəllimə, mən də arzularımı sizə bir bəzi şeirlə çatdırmaq istəyirəm. Ey hörmətli müəllim, hər könüldə yerim var. Həm kənddə, hər şəhərdə də sənin meyvələrin var. Mənim əziz ilk müəlliməm, bizim üçün çəkdiyiniz əziyyətlərə görə təşəkkür edirik. Sizi çox istəyirik. Əziz müəlliməmiz, siz bizə sadəcə dərs yox, sevgi, qayğı və dürüstlük öyrətdiniz. Sizinlə keçirdiyimiz illəri heç vaxt unutmayacağıq. İbtidai sinifdən ayrılırıq, amma ürəyimizdə həmişə sizin iziniz qalacaq. Hər şey üçün çox təşəkkür edirik. Əziz müəllimimiz, siz bizim ikinci anamız oldunuz. Bizə dediyiniz gözəl sözləri heç bir zaman unutmayacağıq. Sizin kimi bir müəllimimiz olduğuna görə biz çox şanslıyıq. İndi sizdən ayrılsaq da, biz sizi heç bir zaman unutmayacağıq. Bizim gözəl və əziz Sevinç müəllimimiz, mənə yazmağı və oxumağı öyrətdiyiniz üçün təşəkkür edirəm. Sizə möhkəm can sağlığı, bitib tükənməyən enerji və şagirdlərinizin daima uğur qazanmasını arzu edirəm. Salam əziz Sevinç müəllimə. Siz bizə müəllim, həm də ana olmusunuz. Siz sehrli şal ilə ağrılarımızı götürmüşsünüz. Biz sizi heç vaxt unutmayacağıq. Sağ olun. Əziz müəllim, biz sizi çox sevirik. Mən öz ürək sözlərimi yazdığım 2 parça şeirimlə ifadə etmək istəyirəm. Qəlbimdə yer tutub
uca dağ kimi. Sözləri şirindir, şəkər bal kimi. Sevirəm mən sizi öz anam kimi. Sevimli, istəkli, sevinç müəlliməm. Şirin kəlmələri düzüb dilmə, yazmağı, pozmağı öyrətdin mənə. Çox sağ ol deyirəm, müəlliməm sənə. Sevimli, istəkli, sevinç müəlliməm. Əldə qələm tutmağı bizə siz öyrətdiniz. Ana vətən yazmağı bizə siz öyrətdiniz. Mən fəxr edirəm ki, belə müəlliməm var. Bizə ona qədər doğru olan Sevinç müəllim, yaxşı ki varsınız. Siz bizə yalnız bilik öyrətmədiniz, həm də həyatımızda doğru yolu göstərdiniz. Sizin şagirdiniz olduğunuz üçün fəxr edirəm. Sizi həmişə sevgi və qürurla xatırlayacağam. Əziz Sevinç müəlliməm, mən sizin sinifinizə gec qatılsam da, sizə çox tez öyrəşdim. İndi isə 4-cü sinfi bitirib sizdən ayrıldığıma görə çox kədərlənirəm və sizi sevirəm. Sağ olun Sevinç müəllim. Mən sizi çox sevirəm. Nə yaxşı ki varsınız. Mən sizdən çox şey öyrənmişəm. Mən sizi heç vaxt unutmayacağam. Əziz və dəyərli Sevinç müəlliməmiz, sizi qısa müddət tanıdığıma baxmayaraq çox sevdim. Sizi və bizə çəkdiyiniz əvəz olunmaz əziyyəti heç zaman unutmayacağam. Sizə can sağlığı, uzun ömür arzulayıram. Hər şeyə görə təşəkkür edirəm.